Bismillahirrahmanirrahim. Herkes salamlayıram. Yeni kelam mövzumuzu devam edirik. Ve bildiğimiz kimi Allah'ın varlığını ispat eden deliller hakkında bəhs edirdik, söhbət edirdik. Ve danışdıq ki, delillerden biri Allah'ın varlığını ispat eden delillerden biri dini təcrübə dəlilidir və dini təcrübə dəlili böyük bir sahəni əhatə edir. Yəni biz dini təcrübə dedikdə kəşf, şuhud, müşahidə, kəramətlər, ani və dərhal yaranan düşüncələr, dərhal həqiqətin dərki, hadisələr, gözlənilməz və xoşa gələn hadisələr və həmçinin möcüzə bu dini təcrübənin onlar əsas predmetləri sayılır. Və son söhbətimizdə biz möcüzə haqqında danışırdıq. Yəni, əlbəttə, mövzumuz təbii ki, birbaşa olaraq möcüzənin mahiyyətini açıqlamaq deyildi, amma çünki möcüzəni Allahın varlığını ispat edən dəlillər kimi qeydə alıblar bəzən və bu haqda söhbət edirdi ki, görəsən, möcüzələr ki, biz bildiyimiz möcüzə dedikdə, təbii ki, peyğəmbərlərdən dini zəmində yaranan və dinin həqqaniyyəti və dinin haqq olmasını anlada biləcək möcüzələr Allahın varlığını ispat edir yoxsa yox və bu zəmində biz təbii ki məcbur idik möcüzənin mahiyyəti haqqında söhbət edək və biraz möcüzənin mahiyyəti haqqında danışdıq, mənası haqqında danışdıq. 3-4 məna möcüzə üçün elmi və akademik sahədə bəyan elədik və o mənalar arasında əsas mənalardan biri bütün hadisələrin xoşa gələn hadisənin baş verməsi üçün əl-ələ verməsi idi və bu bir məna idi. İkinci məna ümumiyyətlə dediyim möcüzənin digər bir mənası, yəni hər hansısa bir şeyə əlamət və işarə olması, müəyyən bir hadisənin digər bir hadisəyə əlamət və işarə olması. Və üçüncü məna dediyi qanunların və təbii qanunların aradan qalxması və bu üç mənadan da əsası daha güclü mənası, yəni teoloji zəmində, fəlsəfi zəmində, tənqidçilər nöqteyi nəzərində bu üç mənadan əsası təbii qanunların aradan qalxmasıdır. Və bəzən möcüzənin tənqidçiləri və möcüzəni tənqid edənlər bu mənaya görə möcüzəni tənqid edilir. O cümlədən David Hume. Və gördü ki, David Hume ümumiyyətlə möcüzəni tənqid edir və iki zəmində möcüzə haqqında bəhs edirdi. Bir möcüzənin mümkün olub-olmaması, digər möcüzənin baş verib-verməməsi və David Hume hesab edirdi ki, möcüzə mümkündür, yəni qeyri-mümkün bir iş deyil, bu haqda danışdıq, nəyə görə belə deyirdi, tamamilə məsələ söykənir David Hume-un epistemoloji görüşünə və digər tərəfdən də möcüzə, David Hume hesab edirdi ki, möcüzə amma baş verə bilməz, möcüzə baş verə bilməz və David Hume-un çıxışı və görüşü bundan ibarətdir ki, möcüzə qanunun aradan qalxmasıdır və qanun nə deməkdir, qanun da təbiətin yeknəsəqliyidir, təbiətin eyniliyidir. Qanun təbiətin eyniliyindən ibarətdir. Təbiətin həmişə keçmiş, indiki və gələcəkdə eyni tempdə və eyni formada hərəkəti deməkdir. Və möcüzə isə bu eyniliyi və bu yeknəsəqliyə xələl gətirir deyə möcüzə baş verə bilməz. Və biz keçən dəfə hardasa buna işarə elədik. Baxın, söhbətin gedişatı biraz ola bilsin ki, bunu düşündürsün ki, biz deyəsən
əsas mövzumuzdan ayrılıb möcüzəyə köklənmişik. Çünki əsas mövzumuz möcüzənin Allahı isbat edib edə bilməməsidir. Amma bunu bilək ki, xeyr, biz mövzudan ayrılmamışıq. Sadəcə David Hume dindar camiyəyə olan tənqidi və dindar camiyənin Allahın varlığını isbat edə biləcək argumentlərini dindar camiyənin əlindən almaq üçün təbii ki, möcüzəni ümumiyyətlə inkar edir və möcüzənin baş verməsini inkar edir və David Hume hesab edir ki, dindar camiyə möcüzə ilə Allahı isbatlayır və əgər möcüzəni dindar camiyənin əlindən alsaq, təbii ki, bu argument öz keyfiyyətini itirəcək, öz təsirini itirəcək və bu nöqtəyi nəzərdən bizim söhbətimiz möcüzəyə yuvarlaqlanır. Möcüzəyə biz təbii ki, yönəlirik və möcüzə haqqında danışmaq məcburiyyətindəyik. Bu nöqtəyi nəzərdən hesab edirəm ki, David Hume'un tənqidlərinə işarə edir və görək tənqidlərin hansı keyfiyyətdə məqbuldur ya məqbul deyil. Və hesab edirəm ki, keçən dəfə də göstərdi ki, David Hume'un tənqidləri möcüzə haqqında məqsədə uyğun deyil. İndi sonda nəticədə də biz öz nəzəriyyəmizi, fikrimizi deyəcəyik ki, ümumiyyətlə möcüzə ilə möcüzə argument sayıla bilər yoxsa yox. Ola bilsin biz David Hume'la nəticə etibarı ilə eyni olaq. Amma nəticə ilə eyni olmaq nəticələrə gedən yolda eynilik mənasına deyil. Ola bilsin nəticədə biz eyni olaq, amma David Hume'un möcüzənin inkarında sadaladığı tənqidlərlə ola bilsin razılaşmayaq. Ona görə biz bu zəmində diqqətimizi artıraq, görək bu zəmində bizim söhbətimiz hansı keyfiyyətdədir. Baxın, David Hume hesab edir ki, möcüzə, yəni qanunların, təbii qanunun sıradan çıxması və keçən dəfə bir cavab verdik buradan din filosoflarından və əsas xristiyan teoloqlarından əsas şəxsiyyət sayılan buradan biz göstərdik ki, çox maraqlı şəkildə yanlış ola bilən nəzəriyyəsi ilə göstərdik ki, David Hume'un möcüzəyə nisbətdə tənqidi məqsədə uyğun deyil. Çünki David Hume onda gərək bütün qanunlara bələd olsun ki, möcüzəni qanuna zid hesab edə bilsin. Və yaxud da ki, David Hume onda mövcud qanunların heç bir zaman yanlış olmamasına qarant verməlidir ki, möcüzəni qanuna zid bilsin. Bunların heç biri David Hume bunların heç birinə təbii ki, qol çəkə bilməz və nəticə itibarı ilə David Hume'un nəzəriyyəsi tənqidə məruzdur. Bugün mən digər bir ciddi mövzuya işarə etmək istəyirəm. Məhz bu zəmində söhbətlərimiz biraz da möhkəmlənsin. Baxın, tamamilə məsələlər çox-çox ciddi və tamamilə elmi yanaşılmalıdır. Məsələləri doğru və düzgün şəkildə başa düşə bilək və öz həllini tapsın. Teologiyada möcüzə haqqında söhbət olunur və bəzən müxtəlif cavablar verilir ara sıra, amma nə qədər bu cavabların o dərinliyi, əsası yenə də biraz söhbətə ehtiyacı var ki, biraz genişliyi ilə bəhs olunsun. Mən bu zəmində deyərdim ki, qanun ümumiyyətlə qanun iki mənadan ibarə. Biz qanun dedikdə, çünki möcüzə qanunun, təbii qanunun sınmasıdır, təbii qanunun aradan getməsidir. İndi mən baxmalı görəyim, ümumiyyətlə qanun nə deməkdir? Qanunun iki dənə mənası var. Bir dəfə biz qanun dedikdə, yəni olan hər hansısa bir, yəni real aləmdə mövcud olan hər hansısa bir hadisə, hər hansısa bir qanun, yəni qanun dedikdə real aləmdə mövcud bəzən qanundan söhbət edirik, bəzən biz qanun dedikdə
real aləmdə olan qanuna bizim agahlığımız və yaxud bizim münasibətimiz və bizim real aləmdəki qanuna elmimiz. Bəs deməli, iki cürlü. Bir dəfə real aləmdə mövcud qanun, bir dəfə bizim real aləmdə olan qanuna elmimiz. Baxın, iki dənə məsələdir. Yəni, bir dəfə elə bir ki, mən deyirəm, bir dəfə deyirəm, bu fincanda su var. Deyirəm, bu fincanda su var. Bir dəfə deyirəm, mən belə düşünürəm ki, bu fincanda su var. İki dənə propozisiyadır. Yəni, bir dəfə mən real aləmi nümayiş etdirmək istəyirəm. Bir dəfə öz biliyimi real aləmə göstərmək istəyirəm. Real aləmə olan bilik və münasibətimi göstərirəm. Ona görə bir dəfə deyirəm ki, bu fincanda su var. Bir dəfə deyirəm ki, mən elə bilirəm ki, bu fincanda su var. Bir dəfə deyirəm ilğım, bir dəfə deyirəm mən ilğım görürəm. Bir dəfə deyirəm ilğımdır, bir dəfə deyirəm mən ilğım görürəm. Və bir dəfə müxtəlif, bir dəfə deyirəm yağış yağır, bir dəfə deyirəm mən elə bilirəm. Burada da eləm, bir dəfə mən qanun dedikdə qanun iki cür ola bilər. Bir dəfə bir mənada qanunun bir mənası reallıqdır, bir mənası mənim o reallığa olan agahlığımdır. Yəni bir dəfə deyirəm ki, müəyyən bir gravitasiya qanunu, deyirəm gravitasiya qanunu, bir dəfə deyirəm mənim gravitasiya qanunu olan münasibətim. Bir dəfə deyirəm müxtəlif formalarda, yəni mən misallar çəkirəm ki, məsələ öz yerini tuta bilsin. Bir dəfə mən deyirəm ki, hər hansısa bir müəyyən bir bədəndə olan çatışmazlığı müəyyən səbəbdən irəli gəlir. Məsələn, gözün zəifləməsi hər hansısa bir vitaminin çatışmazlığından irəli gəlir. Bir dəfə doğrudan gözün zəifləməsi həmən vitaminin olmamasındandır. Bir dəfə mənə görə belədir. Yəni, əslində bu gözün zəifləməsi, mən elə bilirəm ki, məsələn, vitamin D, vitamin C, vitaminlər müxtəlif. Yəni, hər hansısa bir vitaminin olmaması gözün zəifləməsinin səbəbidir, mən elə bilirəm. Amma daha dərin araşdırdıqda məlum olur ki, bu mənim biliyim düz deyil. Buna məntiq elmində bəzən bəsit cəhalət və yaxud tərkiblənmiş cəhalət kimi də qeyd olunur. Yəni, bir dəfə mən hər hansısa bir şeyi bilmirəm ümumiyyətlə. Bir dəfə də yox, bilirəm, amma düzgün bilmirəm. Nəysə, yəni, məsələn, qoy elə günümüzdən də misal çəkə bilərik ki, məsələn, xatırlasaq ki, indi biz hal-hazırda da bu xoşa gəlməz virusundan təbii ki, əlbəyaxayıq və yaşayırıq ki, inşallah ki, bəşəriyyətdən Allah Taala bu virusu silsin, uzaqlaşdırsın. Covid virusu ilə biz üzləşdikdə ən əvvəl, baxın, tədqiqatlar bəzən deyirdi, Covid virusunun yaranmasının, yəni Covid virusunda nə baş verir? Yəni, məsələn, ağciyərin iltihabından irəli gəlir. Ağciyərin Covid, yəni bu virus ağciyərin iltihabına səbəbdir. Amma sonradan, məsələn, elə bir tədqiqatlar nəticəsində belə bir nəticəyə çatdılar ki, xeyr, ağciyərin iltihabı deyil, məsələn, qanın damarlarda donmasından irəli gəlir. Yəni, bəzən ağciyərin iltihabını səbəb kimi göstərdilər. Biraz keçdikdən sonra, məsələn, qanın damarlarda tıxacından söhbət olundurdu. İndi də həqiqətdə nədir, nədir? Yəni, baxın, bəzən səbəb və nəticə qanunundan biz bəhs edirik. Qanun, əgər biz dedikdə, qanun yəni hər hansısa bir səbəb, hər hansısa bir nəticə ilə nəticələnir, hər hansısa bir sonluqla nəticələnir. İndi bu səbəb və nəticə münasibətində həqiqətdəmi bu nəticənin səbəbi bundan ibarətdir, yoxsa mənim bildiyim budur ki, bu nəticənin səbəbi budur. Baxın, burada da elədir. Yəni, qanun biz dedikdə, qanun iki yenə də mənadan ibarətdir. Bir dəfə qanun, yəni reallıqda bu məsələ belədir, yoxsa bir dəfə qanun mənim bildiyim reallıqdan budur. Ki, budur, yəni bunlara mən misal da az da yox, yəni çox misal çəkdim, elə bilirəm, kifayət eləyər.
Yaxşı, bunun bu giriş olaraq mən nəyi demək istəyirəm, nə çatdırmaq istəyirəm. Baxın, biz möcüzə dedikdə, möcüzə nədir? Möcüzə qanunun aradan qalxmasıdır. Möcüzə qanunu sındıran bir fenomendir. Möcüzə qanunu aradan aparan bir hadisədir. İndi sual təbii ki, yaramalıdır hansı qanunu? Möcüzə hansı qanunu aradan aparır? Axı, Yum ümumi şəkildə qeyd edir ki, möcüzə qanunu aradan aparır. Hansı qanunu? Yəni, real olan qanunu, yoxsa mənim bildiyim qanunu? Yəni, girişdə elə bilirəm ki, də razılaşdır da bunu. Qanun iki dənə məna. Yəni, reallıqda qanun, hər hansısa bir qanun, bəzən o reallıqda olan həqiqət, yoxsa mənim o həqiqətə agahlığım. Qanun nədir? Baxın, reallıqda olan həqiqət ki, biz ümumiyyətlə reallıqda olan həqiqət ki, biz qanun heç vaxt reallıqda olan həqiqət insan ki, bələd deyil, insan bilmir ki, reallıqda həqiqət nədən ibarətdir. Əgər reallıqda olan, real aləmdə, həqiqətdə olan hər hansısa bir qanundan biz bələd olsaydıq, yəni reallıqda olan qanunu reallıqdakı kimi, olduğu kimi bilsəydi, onda heç vaxt elm inkişaf etməzdi. Yəni, son olaraq hər hansısa bir nəzəriyyəni deyəcəkdilər və sonradan da hamı təbii ki, bu nəzəriyyə üzərində də sabit qədəm qalma məcburiyyətində idi və yaxud haqqında, çünki reallıq bundan ibarətdir. Elmin inkişafı göstərir ki, mən keçən dəfə dedim ki, yanlış ola bilən nəzəriyyəsi Popper-lə elm fəlsəfəsində yanlışlana bilən nəzəriyyəsi bunu göstərdi ki, biz reallıqda olan həqiqəti tamamilə bilə bilmərik. Bizim bildiyimiz qədərindədir. Bizim bildiyimiz reallıqla tamamilə biz reallıqdan bir parçanı ola bilsin, bir hissəni bilək və sonra indiyə qədər əgər bizim bilimizə əks bilik olmadığı təqdirdə bizim bilimiz reallığı göstərə bilən elm sayıla bilər. Amma hər hansısa bir inkişaf və kəşflər, ixtiralar və elmin inkişafı nəticəsində bizim bildiyimizə əks bilik və həqiqət meydana çıxarsa, təbii ki, bizim bildiyimiz aradan gələcək. Deməli, bizim qanun dedikdə, qanun yəni bizim reallığı olan bilimiz və təbii ki, möcüzə dedikdə, möcüzə nədən ibarətdir? Möcüzə reallığı sındıra bilən fenomen kimi, amil kimi görülə bilməz. Xeyr, möcüzə həqiqəti aradan apara bilməz. Amma möcüzə mənim həqiqətə olan bilimi sındıra bilər və əgər belə də olsa, onda möcüzə problemli bir şey deyil. Yəni, möcüzə heç də yanlış bir məsələdən ibarət deyil. Yəni, çox sadə möcüzə hardasa nəinki qanunu sındırır, mütləq şəkildə biz deyə bilmərik möcüzə qanunu sındırır. Xeyr, möcüzə qanunu sındırmır. Mənim o qanuna olan bilimə əksdir. Mənim o qanunu olan bilimin yanlışlığını üzə çıxarır. Aydındır, baxın, möcüzəyə bu keyfiyyətdə biz baxa bilərik. Amma Yumda təbii ki, bu məsələ elə bilirəm ki, öz əksini tapmır. Yəni, bu fərqlilik özünü göstərə bilmir. Hər halda biz yəni, reallığın özündən danışırıqsa, reallıqda olan qanun real qanundan, həqiqətdə olan qanundan, həqiqətin möhtəvasından əgər söhbət ediriksə, burada o həqiqətin sınıb-sınmama anlayışı absurddur. Ümumiyyətlə, belə bir şey mənasızdır. O bir məsələ. Amma əgər mənim o reallığa olan qanun bu mənaya, mənim qanun, yəni mənim reallıqdan agahlığım, mənim reallığa nisbət agahlığım, mənim reallıqdan xəbərdar olmam. Əgər mənim və bizim və yaxud alimlərin, belə deyək də, elmi dünyanın reallığa nisbətə agahlığından söhbət gedirsə,
Bəli, möcüzə, yəni bu qanun, agahlıq mənasında olan qanunu möcüzə sındırır və möcüzənin bu qanunu sındırması bu mənaya, yəni agahlıq, reallığa nisbətdə agahlıq mənasına olan qanunu aradan qaldırması möcüzəyə xələl gətirmir. Necə ki, yeni kəşflər çox rahat şəkildə yeni kəşflər qanunu sındıran sayılmır, möcüzə də qanunu sındıran sayılmır. Təbii ki. Nəyə görə? Çünki azından və yaxud çoxundan belə deyək, azından budur ki, biz möcüzəyə münasibətimiz bu olacaq ki, möcüzə alimlərin cəhalətini belə deyək, alimlərin aləmə, dünyaya belə təbii qanunlara, təbiətə olan agahlıqların belə deyək, möcüzə alimlərin təbiətə olan agahsızlıqlarını üzə çıxarır. Nəinki təbiətin qanununu sındırır. Təbiətin qanununu sındırmır. Çünki alimlər heç də təbiətin qanunlarını, təbiətin də olan hadisələr reallığı olduğu kimi ki, bələd deyirlər, bilmirlər ki. Və dedik ki, buna görə möcüzəni təbii ki, doğru baxdığı da görərik, möcüzə həmən əgər iki məna kimi göstərsək, qanunu möcüzə birinci qanunu deyil, ikinci qanunu aradan qaldıra bilər. Baxın, bu zəmində mən söhbətimi davam etdirirəm başqa bir formada və hətta o kəslərə nisbətdə ki, ola bilsin səbəb-nəticə qanunu heç qəbul etməsinlər. Ya səbəb-nəticə qanunu hətta qəbul etsələr də belə, biz qanun dedikdə, qanun qeyd elədim, səbəb və nəticədən ibarətdir. Və biz səbəb-nəticə dedikdə, yəni qanun gərək dünya səviyyəli olsun, belə deyək, külli olsun, ümumi olsun, cüzi qanun təbii ki, qanun sayılmır. Ümumiyyətlə, qanunun qanunluğu bundan ibarət, hər hansı bir qanun biz dedikdə, yəni gərək ümumi, bəşəri olsun və külli formada olmalıdır. Bu ki, bugün belədir, sabah başqa cürdür, buna qanun deməzdir. Və yaxud əgər də ona görə hər hansısa bir elmi qanunlar elmi qanuna çevrilənə qədər fərziyyələrdən ibarətdir. Çünki laboratoriyadan keçməlidir, eksperimentlərdən keçməlidir, yoxlanılmalıdır və əks tərəflər sıradan çıxmalıdır, istisnalar tamamilə aradan qalxmalıdır. Qanun da heç bir istisnanı təbii ki, qəbul etmir indi hələlik bu mənaya deyə. Yəni, qanun gərək ümum olsun və zəruri olmalıdır, mütləq şəkildə. Yəni, bu belədir və başqa cür da ola bilməz, zəruriliyik. Yəni, belədir və başqa cür ola bilməz. Yəni, günəş şərqdən doğursa, şərqdən doğur. Yəni, başqa cür da ola bilməz sabahlar, məsələn, başqa yerdən. Yox, şərqdən doğmalıdır. Səbəb nəticə təbii ki, qanununa görə. Və həmçinin də səbəb və qanunda səbəb və nəticə arasında bir uyğunluq olmalıdır. Yəni, hər hansısa bir vitamin mənim bədənimdə olan çatışmazlığı aradan qaldırırsa, deməli, o vitamin münasib, təbii ki, yəni, hər birisi su həmən çatışmazlığı aradan qaldıra bilməz. Yəni, o vitaminlə mənim bədənimdə olan çatışmazlıq, mənim bədənimdə boşluq yaradan hər hansısa bir hüceyrə o vitaminlə uyğun olmalıdır ki, o vitamin məsələn o yerə tuta bilsin. Məsələn, biz dedikdə, məsələn, şəkər xəstələri mütləq və mütləq müəyyən bir dərmandan istifadə etməlidirlər. Məsələn, insulindən istifadə olmalıdır. Nəyə görə məhz insulin, nəyə görə stramon məsələn içə bilməzdir. Çünki insulin məhz bədəndə o çatışmayan mədə, altı, vəzi məhz insulindən ibarətdir. Ona görə məhz insulindir ki, ancaq o çatışmazlığı əvəz edə bilər, onu doldura bilər. Bu sinfiyyət uyğunluğu mən anlatmaq istəyirəm. Məhz o mədə altı vəzidə yaranan çatışmazlığı insulin təbii ki təmin edə bilər. Və beyində əgər hər hansısa bir çatışmazlığı yaranırsa, həmçinin ürək
ürəkdə əgər hər hansısa bir çatışmazlıq yarandırsa, həmçinin əgər məsələn qanda və yaxud məsələn bu çünki tibbi və fiziki sahədə bunlar rahat başa düşüləndə ona görə mən fiziki və tibbi sahədə olan yoxsa mən mütəxəssis deyiləm. Mütəxəssislər təbii ki bu haqda danışmalıdırlar. Misal olaraq mən misal çəkirəm ki uyğunlayan səbəb və nəticə qanunu dedikdə səbəb nəticə arasında uyğunluq olmalıdır. Elə şey deyil ki mən məsələn hər bir şeydən istifadə edim, hər bir şeydə nəticə alır. Neysə, bunu ona görə deyirəm ki, baxın, biz ümumiyyətlə qanun dedikdə çox ciddi mövzulardır bunlar ola bilsin. Yavaş-yavaş bəzi məsələlərdə, bir çox məsələlərdə öz həllini tapa bilir bu söhbətimiz əsnasında. Qanun dedikdə ümumiyyətlə, yəni qanun aləmdə, təbiətdə, əşyalar arasında olan münasibət. Qanun yəni bu. Təbiətdə və aləmdə, yaranışda, təbiətdə əşyalar arasında olan münasibət qanundur da təbii ki. Yəni mən daşdı yerdi, bu daşın yerə düşməsini mən cazibə adlandırıram. Yəni daşla yerin münasibətinə cazibə deyilir. Nə bilim, günəşdir, yerdir, yerin günəş ətrafına fırlanması, yaxud qabaq klasik qədim astronomiya günəşin yer ətrafına fırlanması, buna məsələn heliosentrik qanunu deyilir, geosentrik qanunu deyilir. Yəni qanun əşyaların bir-biri ilə münasibətinə qanun deyilir. Bu münasibət iki cürdür. Bu münasibət iki cürdür. Bəzən hansı keyfiyyətdədir? Bəzən qanun əşyaya hakimdir, bəzən əşya qanuna hakimdir. İki cür qanun var. Bunun çox sadə dildə termini təkvini qanunlar deyilir teologiyada, etibari və qurulan qanunlar. Qərar verilən qanunlar, düzələn qanunlar və yaxud təkvini qanunlar, təbii qanunlar. Mən ad verirəm buna. Təbii qanunlar, həqiqi, təkvini qanunlar, düzələn qanunlar və yaxud əşyaya hakim qanunlar, əşyaya məhkum qanunlar. O nə deməkdir? Baxın, bəzi qanunlar var, əşyaya hakimdir. Yəni bu düzələn qanunlardır. İnsan əli ilə düzələn qanunlardır. Azalıb çoxala bilən qanunlardır. Əşya qaldığı halda qanun aradan qalxıb yenidən digər bir qanunla əvəz olunan qanunlardır. Məsələn, misal olaraq, misal çəkinəm. Məsələn, mən hər hansısa bir insanı müəyyən bir idarədə müdir edirlər. Müəyyən bir idarənin müdiri olur. Yəni, bu insan bu stola münasibəti qanunlaşır da. Yəni, bu insan bu stola, bu stolla, bu idarə ilə münasibət, bu insanın bu idarə ilə münasibəti olur. Qanunu belə dedikdə, əşyanın biri digəri ilə münasibəti. İnsanın idarə ilə münasibəti olur müdir. Digərləri də bu müdirin xidmətçisi və yaxud o idarənin digər işçiləri. Müxtəlif müavin və s. və ilaxır. Baxın, müavin qanunu, idarəçilik, müdir qanunu, bunlar əşyaya hakim qanunlardır, qurulan qanunlardır. Yəni, həmən insan bu günləri müdirdirsə, sabahları müavinə də çevrilə bilər, xidmətçiyə doğru çevrilə bilər. Amma insan qalır. İnsan qalır, amma o qanun dəyişir. Qanun dəyişir. Çünki qurulan qanunlardır. Bunlar etibari ərəb bir termin olmaq, etibari qanunlardır. Sonradan qurulan qanunlardır. Əşyadan ayrı, əşyanın tərkib hissəsi deyil. Əşyaya hakim qanunlardır. Ona görə əşyaya hakim. Əşyaya hakim qanunlardır. Yəni, əşya qaldığı yəni əşya qaldığı anda qanunu dəyişə bilər. Müdirdir, sabahları müavin olur, o bir gün xidmətçi olur, o bir gün ümumiyyətlə, məsələn, azad, işdən azad olur və s. ilə axır.
Bunlar çox ciddi mövzulardan biridir ki, eksistensialistlər həddindən artıq yetərincə bu ünvanlardan, bu istiqamətdən istifadə edirlər. Psixoloji sahədə, eksistensial psixologiyasında çox ciddi mövzulara çevrilir. Neysə, mən yayılmayayım mövzumuzdan. Amma əşyaya məhkum qanunlar nədir? Həmin təkvini qanunlar. Əşyaya məhkum qanunlar mənası budur ki, yəni əşyanın tərkib hissəsindən doğan münasibətdir. Yəni əşyanın bir digərinə münasibəti sonradan o qanun bu əşyaya verilməyib. Belə əşyanın yaranması bu qanunla birlikdədir. Məsələn, dioksid karbon. Dioksid karbon elə bu əşyanın öz tərkib hissəsidir. Düzdür? Məsələn, H2O sonradan kimyəvi. Yəni kimyəvi qanunlardır, nə bilim, fiziki qanunlardır, hardasa H2O, mən deyim ki, indi yaxşı. Ola bilərmi ki, hidrogen və oksigen, iki hidrogen və bir oksigen bir yerdə olsun, amma yandırmasın. Yandırmasın. Baxın, yandırmaq yenə də yandırma qanunudur da. H2O-nun nəticəsi nədir? H2O-nun nəticəsi yandırmaqdır. Düzdür? Yandırmaqdır. Yaxşı, bu yandırmaq necədir? Yəni H2O-dan ala bilərəmmi bu yandırmaq? Amma H2O olsun ha. H2O olsun amma yandırmasın. Bu ola bilər, xeyr ola bilməz. Mümkün olan bir şey deyil. Çünki bu qanun əşyaya məhkumdur. Əşyanın öz tərkib hissəsidir. Əgər H2O olarsa yandırmalıdır. Bu idarə müdiri kimi deyil ki, məsələn, əlidir, əli qalsın, bu günləri müdürdür, sabahlar müdürlük o alınır, ona mı əlidir elə? Ona məsələn xidmətçilik verilir, məsələn, muavinlik verilir və s. və ilə axır. Aydın, amma əli qalıb. Belə şeydir. Yəni, olmaz H2O qalsın, amma yandırmaqlıq ondan alınsa mümkün olan bir şey deyil. Buna deyirlər əşyaya məhkum qanunlar, təkvini qanunlar, təbii qanunlar. Yəni yaranması elə bundan ibarət. Kimyəvi qanunlar bu qəbildəndir, fiziki qanunlar bu qəbildəndir və s. və ilaxır. Aydındır. Baxın, indi bunu nə üçün mən qeyd eləyirəm? Söz bundan ibarətdir ki, biz etibari qurulan əşyaya hakim qanunlardır. Qanunlar təbii ki, dəyişə bilir öz yerində. Bu heç. Amma möcüzə dedikdə, möcüzə hansı qanuna aiddir? Aya, əşyaya hakim qanunlar haqqındadır, yoxsa əşyaya məhkum qanunlar haqqındadır? Təbii ki, möcüzə dedikdə əşyaya məhkum qanunlar haqqındadır. Ki, əsa əcdaya dönür, alov soyur. Məsələn, o məşhur müqəddəs kitablarda gələn qanunlardan, möcüzələrdən söhbət gedirir. Yunan da təbii ki, nəzər buna olacaq. O birisi qanunlarda dəyişikliyi rahatdır. Amma bunda dəyişikliyi nədən ibarətdir? Yəni, biz dedikdə ki, möcüzə baş verir, qanunu sındırır. Xeyr, möcüzə qanunu sındıra bilməz ümumiyyətlə. Qanun ancaq, qanun dediyi əşyanın biri digərinə münasibəti. Əşya qaldığı təqdirdə qanun aradan gedə bilməz. Ancaq etibari qanunlarda, əşyaya hakim qanunlarda mümkün olandır. Amma əşyaya məhkum qanunlarda mümkün olan bir şey deyil. Ki, əşya qalsın, olduğu kimi H2O olsun, amma yandırmasın. Al, məsələn, indi mən H2 sadə alov olsun, amma yandırmasın. Mümkün olan bir şey deyil. Bəs nə baş verə bilər? Bəli, burada bir şey baş verə bilər. O da bundan ibarətdir ki, ümumiyyətlə ya alov öz alovluğundan imtina etməlidir, yəni alov olmamalıdır və yaxud da ki, alova düşən, belə deyək, indi alov əgər, çünki Həzrət İbrahim məşhur həmən möcüzədə Həzrət İbrahimin alovda yanmama möcüzəsi, hadisəsi. Ya alov keyfiyyətini itirməlidir, alov olmamalıdır, əgər möcüzə baş verirsə. Yəni, alov alovluğundan imtina etməlidir. İndi biz bu sadə dillə də alov ki, imtina edə bilməz. Yəni, alovluğundan, o keyfiyyət ondan alınmalıdır. Və yaxud da ki, alovun yandırmağa, yəni alova düşən şəxsdə müqavimlik, alova nisbətdə müqavimlik yaranmalıdır. Yəni, cism.
cismanilik və maddilik elə bir müqavim bir keyfiyyətə dönməlidir ki, alov onu yandıra bilməsin. Bu belə olan halda, belə olan, yəni H2O kimi mən deyirəm və yaxud dioksid karbondan əgər söhbət ya qazın məsələn tərkibindən söhbət gedirsə, ya gərək H2-ni biz ümumiyyətlə ayıraq, yəni H2 keyfiyyəti, o keyfiyyətini tamamilə bir-birindən ayıraq ümumiyyətlə ki, də H2O tərkibi olmasın. Əgər bu tərkib tərkibdirsə, mütləq yandırmalıdır mən qanuna görə. İndi nə, söhbət nədən gedir? Söhbət bundan gedir ki, möcüzə David Hume-a görə. David Hume-a görə möcüzə qanunu aradan aparan bir hadisədir, bir fenomenli bir şeydir. Biz deyik, ümumiyyətlə, möcüzə qanunu aradan apara bilməz. Birinci bəyanımız da aydın oldu da, qanunu aradan apara bilməz. Bəli, alimlərin bizim reallığa olan münasibətimizi, biliyimizi aradan apara bilər. Bu da heç bir, necə deyərlər, qeyri-adi bir şey deyil. Nə olar ki? Yəni, bu elmin inkişafında baş verən şeydir, bəzən möcüzəyə də baş verir. Yəni, möcüzə elmi qabaqlayır. Möcüzə elmi qabaqlayır bəzən. O heç. Bir dəfə də söhbət bundan gedir ki, möcüzə qanunu aradan qaldırır, qanunu sındırır. Qanun iki cürdür. Əşyaya hakim qanun, əşyaya məhkum qanun. Təbiətdə olan qanunlar əşyaya məhkumdur. Əşyaya məhkum qanunlarda heç vaxtı qanun aradan gedə bilməz. Əşya dəyişməlidir ümumiyyətlə. Əşya tamamilə dəyişməlidir ki, qanun aradan getsin. Və nəticə itibarilə burada da David Hume-a bizim tənqidimiz ciddidir. Bu barədə ki, David Hume hesab edir ki, möcüzə qanunu aradan qaldırdığına görə baş verə bilməz. Biz deyirik, ümumiyyətlə bu heç ola bilən şey deyil ki. Deyəcəksiniz ki, David Hume təsdiq yox, təsdiq anlayış məsələsi deyil. Söhbət bundan gedir ki, baş verə bilməz, heç mümkün deyil bu. Axı David Hume hesab edir, mümkündür. Əsələn, mümkün bir şey deyil. Ki, tərkib, yəni əşyanın tərkib forması qaldığı təqdirdə, əşyanın tərkib forması ola-ola qanunu biz ondan ala bilək. Xeyr, mümkün olan bir şey. Mən məsələn deyirəm ki, iki olsun, amma cüt olmasın. Olan bir şey deyir ki, əgər istəyirəm ki, iki cüt olmasın, üç olmalıdır. Beş olmalıdır. Tək hərflər olmalıdır. Əgər iki cütdürsə, ola bilməz ki, iki olmasın, amma ya cüt olmasın, iki olsun, ya iki olmasın. İki-ikidirsə mütləq və mütləq cüt olmalıdır. Əgər mən cütlüyü ikidən alsam, təbii iki deyil. İndi burada da belədir. Təbii qanunlarda qanunlar əşyaya məhkumdur. Mən gələk əşyada dəyişikliyi aparım ki, qanun aradan qalxsın. Qanunda dəyişikliyi aparsam, əşya qala bilməz. O şey, o münasibət qala bilməz. Məsələn, sadə həmən alovu misal vururuq. Möcüzədə də belə budur. Biz deyəndə möcüzə baş verir. David Hume deyir ki, mümkündür. Xeyr, mümkün deyil bu. Deyirsən, onda David Hume-u təsdiqləyirsən. David Hume-u təsdiqləyirəm, amma yanaşmasını təsdiqləmirəm. Bu barədə ki, çünki nə baş verir? Yanaşma bundan ibarət ki, güya belə başa düşünülür ki, mən əşyanı tərkib formasını saxladığım halda o qanunu ondan ala bilərəm. Xeyr, mümkün deyil bu. Yaxşı, onda biz möcüzəni inkar etdik. Xeyr, inkar da etmirik. Nəyə görə? Çünki möcüzə baş verdikdə əşyanın özündə dəyişikliyi baş verir. Hardan bilirsən, mümkündür. Mümkündür, əşyanın özündə dəyişikliyi baş versin. Əgər təzədən qaydırıq Hume-un sözünə ki, mümkündür, xeyr, bu mümkün olduğu halda həm də baş verir. Çünki baş verir. Deyilir ki, Qur'an da buyurur, ya naru kuni bərdən və səlamən ey alov, olginan, soyuq olginan, bunlar əgər baş veribsə, nəyə görə baş verə bilməz? David Hume deyir ki, qanun sınır. Xeyr, birinci budur, qanun sına bilməz və əgər də sınırsa, əşyanın dəyişdiyi halda qanun sınırsa, bunun eybi var. Heç bir eybi yoxdur ki, baş da verə bilər. Kimi gidə videom deyil, baş verə bilməz. Bizi baş verə bilər. Nəyə görə baş verə bilər? Bu qanun aradan getdikdə
alov da daha alov deyil. Ya o bədən ki o alova düşür, adi bədən deyil, müqavim bədəndir. Sonralar biz görürük o qədər. Texnologiya bizə, əksinə texnologiya möcüzənin elə bilən mümkün və baş verməsinin təsdiqidir əslində. Sadəcə texnologiya zamanda və uzun müddətdə baş verir. Möcüzə texnologiyanı qabaqlayır hardasa, belə bir çox sadə əgər desək, başa düşmək üçün desək. Yəni ya alov alovluğundan çıxır, əgər soyuyursa, ya alov alov deyil, formasa şəkilcə alovdur. O keyfiyyəti yoxdur, ancaq şəkli belə var. Və yaxud da o bədən, o alova müqavim yaranır. Müqavim yaranır. Bəs deməli, möcüzə deyil, hesab edir, baş verə bilməz. Niyə görə baş verə bilmir? Ona görə baş verə bilməz ki, mən təkrar edirəm ki, bunu düzgün anlayaqa. Çünki söhbətimdə bir növ həm təsdiq görünür, devrimə təsdiq, həm də tənqid. Bunu göstərmək istəyirəm ki, bu tənqid də əslində. David Hume deyir, baş verə bilməz. Mən deyirəm, əgər baş verə bilməz, heç mümkün də deyil. Əgər mümkünsə, baş da verə bilər. Sözüm bundan ibarətdir. O zaman David Hume ayrır, deyir, ya mümkün deyil, mümkündür, amma baş verə bilməz. Deyirəm, mümkündürsə, baş da verə bilər. Nəyə görə? Ona görə baş verə bilər ki, qanun sınırsa, əslində əşya, o əşyanın münasibəti, o əşya öz münasibətindən imtina edir və o münasibətdən imtina edirsə, daha alov alov deyil. Ya o bədən təbii bədən deyil, adi yanan bədən deyil, yanmaz bədən olur. Ama əgər mümkündürsə, baş da verə bilər. Amma əgər baş verə bilməsə, hətta mümkün deyil. Mümkün də deyil. Baxın, David Hume-a tənqid budur. Mümkün deyil. Nəyə görə mümkün deyil? Ona görə mümkün deyil ki, qanun, təbii qanunlar əşyaya məhkum qanunlardır. Yəni, əşya, tərkib forması qaldığı halda qanun aradan qalxa bilməz, mümkün olan bir şey deyil. Allahın qüdrəti çatacaq, Allahın qüdrəti ümumiyyətlə qeyri-mümkünlərə aid deyil ki. O teologiyada məşğul olanlar bilirlər. İnna Allaha qadirun, əla kulli şey Allah Taala. Mümkünlərə, yəni şeyə qadirdir, mümkün olan bir şeyə qadirdir. Qeyri-mümkün ümumiyyətlə qüdrət tərkibinə daxil deyil. Mən elə bilirəm ki, biraz mövzu, ciddi mövzudur, diqqətimizi artırmalıyıq. Mən ola bilsin çox təkrar elədim, amma çox-çox əsaslı bir mövzudur və hesab edirəm ki, bu məsələdə ki, sonralar əlbəttə bu möcüzə deistlərin də möcüzənin inkarı, deistlərin də əsas təməl fikirlərindəndir. Bunu da nəzərdə alaq ki, köməkçidir bizə. Həm deist bunu nəzərə almalıdır, fərqi yoxdur. Həm teist bunu nəzərə almalıdır. Hər kim ki, qulaq asır eşidirsə məni, fərqi yoxdur. İstər deist olsun, teist olsun, möcüzə mövzusuna yanaşma hansı keyfiyyətdədir, gəlir buna diqqətli olaq və deizmin ümumiyyətlə yaranması David Hume-un amprizmin elə bəhrəsidir hardasa. Söhbət yaxşı pislikdən getmir. Ha, söhbət ondan deyil, söhbət tamamilə araşdırıb məsələnin araşdırılması zəminindədir ki, biz necə araşdıraq, necə məsələyə baxaq. Ona görə sözüm bu oldu ki, bir neçə yenə də bir dəqiqə ərzində toparlayım. Sözüm bundan ibarət oldu ki, biz möcüzə dedikdə möcüzə David Hume-un dilindən danışırıq. Möcüzə yəni təbii qanunun sınması. Sual: təbii qanun nə qəsd olunur? Həqiqətdə olan hadisə yaxud mənim o həqiqətə olan münasibətim iki cürdür. Və möcüzə hansı qanunu sındırır? Təbiətdə olan qanunu sındırır, yoxsa mənim ona olan münasibətimi sındırır? Yəni, mənim o təbiətin qanununa olan elmimin cəhl olmasını göstərir. Elmimin düzgün elm olmamasını göstərir. Onda möcüzənin real qanunu sındırması ki, ümumiyyətlə, absurd bir şeydir. Xeyl, real qanunu ki, sındırmır möcüzə. Möcüzə mənim o qanuna olan münasibətimə xələl gətirir. Mənim reallığa olan agahlığıma xələl gətirir. Və belə olan halda nəyə görə də baş verə bilməsin?
kəşflər baş verə bilir, yeni elmin inkişafı, qabaqki klassik nəzəriyyəni sındıra bilir, texnologiya özündən öncəki nəzəriyyələri sındıra bilir. Ümumiyyətlə, elm elə bundan ibarətdir ki, özündən öncəki nəzəriyyələri, qanunları sındırsın. Möcüzə də bu sıradan biridir. Möcüzə də qanunu bu mənaya sındırır. Nə eybi var? Nə problemi var? Heç bir problemi yoxdur. Və bundan əlavə, Revidium hesab edir ki, möcüzə yəni mümkündür, amma baş verə bilməz. Biz bu görüşlə razı deyilik. Ya mümkündür, baş verə bilər. Ya əgər mümkün baş vermirsə, hətta mümkün də ola bilməz. Nəyə görə mümkün ola bilməz? Əgər baş vermirsə, mümkün də ola bilməz. Nəyə görə mümkün ola bilməz? Ona görə mümkün ola bilməz ki, qanun ümumiyyətlə ya əşyaya hakim, ya əşyaya məhkumdur. Əşyaya hakim qanunlar biz istədiyimiz vaxtda dəyişə bilərik, əşya qaldığı təqdirdə qanunları dəyişə bilər. Amma əşyaya məhkum qanunlar əşya qaldığı təqdirdə dəyişilə bilməz. Bu bəs mümkün deyil ümumiyyətlə. Amma əgər mümkünsə baş verir. Necə baş verir? Bu cünə baş verir ki, əşya ümumiyyətlə dəyişir. Və biz möcüzələrdə ki, hesab edirik ki, möcüzə mümkündür və başla verir. Buna görə hesab edirik ki, ümumiyyətlə möcüzə olduqda o əşyanın münasibəti tamamilə dəyişir. Nəinki qanun dəyişir. Nəinki əşya münasibətini saxladığı halda qanun dəyişir. Xeyr, əşya ümumiyyətlə münasibətini dəyişir. Alov daha tərkibdən ibarət deyil, ona görə yandırmır. Bədən daha adi bədən, yanan bədən deyil, müqavim bədəndir, ona görə yanmır. Ya elədir, ya belədir. Ya o tərəfdən, ya səbəb, ümumiyyətlə səbəb formasını dəyişir və yaxud bu tərəfdən. Amma bu, elə biləm, təbii bir məsələdir. Yəni, deyəndə qabaq deyirdilər ki, su 100 dərəcəyə çatdıqda hərarət, məsələn, belə deyək, cismani maddiliyi genişləndirir. Sonradan çubun istehsal və yaxud kəşf olduqdan sonra gördük, xeyr, hərarət maddəni heç də genişləndirmir. Bəzi maddələr var, genişləmir. Çubun, məsələn, genişlənmir. Və yaxud da ki, su müəyyən dərəcədə 0-dan 4 dərəcəyə qədər heç də onda genişlənmə baş vermir. Sonra yuxarı dərəcələrdə genişlənmə baş vermir. Maddi də amma genişlənmir. Qabaq deyirlər, yox. Genişləndi. Deməli, mütləq şəkildə deyil bu. Qanun mütləq şəkildə deyil. Biz qanun dedikdə gərək diqqət edək hansı mənada nəzərə alırıq. Buna görə elə bilən bunlar ciddi məsələlər idi möcüzə zəminində. Buna görə hesab edirik ki, Yumun yanaşması möcüzəyə heç də məqsədə uyğun deyil və Yumun tənqidləri üçün əsaslı tənqidlər möcüzə Yumlandı və Yumun tənqidləri qəbul, məqbul tənqidlər sayılmır. Mən söhbətimi burada tamamlayıram. İnşallah gələn dəfə yenə də bu zəmində söhbətimizi davam edərik. İndi isə hər kəsə Allaha tapşıram. Sağ olun, sağlıqla qalın.